Rusya Müdafiye Nazirliği'nin saytında o arazi bilirsiniz ne de yazılıp. Azerbaycan Respublikası'nın Karabağ İktisadi Zonası'nda yerleştirilmiş sürü meramlılar. Adı bir ama kimi kimden koyulur hala hiç bilinmir. Yoktu. Ama bir yani dönem neden miydi? Hatta hiç Azerbaycan'ın rayonlar, avlar, ermenler. Yani bu dərəcədə vəziyyət yeni bir coğrafiyada, tamam başqa bir gerçəklikdə sən durub, yenə də bu nəyin bahasında olur olsun müəyyən qüsur axtarmaq, ləkələmə. Prosesi geri qaytarmaq. Bəlkə də müəyyən qüsurlar var, bəlkə də müəyyən doğrudan da var. Amma sən bu gün o qüsurları şişirdib, bu nəhəng qələbəni kiçildib. Nə demək istəyirsən? İstəyirsən ona tamamlıq kompleksi. Gücündə, qüvvəsində qalsın. Azərbaycan vətəndaşı devlətinə inanmasın. Bəli, rahatlanmasın. Azərbaycan vətəndaşı ordusuna inanmasın. Niyə? Niyə? Çünki sən daxildən onu yeməlisən. Bəli. Daxildən çürütməlisən. Və Türkiyənin, baxın, Türkiyənin bu coğrafiyadakı rolu hər zaman qarşı alınır, boğulur, əks şeylər qoyulur ki, Rusiya ilə razılaşdırıldı. Bunu Rusiya istədi, Putin istədi. Ay, ay. Rusiya 200 ildir özünün qurduğu reallığı özü könüllü şəkildə niyə dağıdırdı? Niyə dağıtsın? Aya qarşısını almaq imkanı var idi. Bu müəllifi budur. Bu burundur. Və yaxud İsrail-Fələstin məsələsində bu dərəcə şişirdilməyinin bir səbəbi var. Sən Harop'la qalib gəlibsən. Sən İsrail silahından qalib gəlibsən. Bütün günü Harop bizim mazur eləyib qulaqlarımızı. Bayraqlar haqqında söhbət getmir. Pulun verib almışdı bizim, özdə. Yəni İsrail bizə heç nə bağışlayıb. Lap İsrail bizə tutaq ki, bağışlayıbdır da, köməklə dəyibdir, yaxşılıq da eləyib. Olsun. Amma bütün ordumuzu Harop'un üzərinə gətirdik. Bəli. Biz Azərbaycan əsgərinin, Azərbaycan zabitinin, Azərbaycan xalqının nailiyyətini qoyuq kənara. Türkiyənin, axı bizim fəxrlədiyimiz xüsusi təyinatlar bütövlükdə orada yetişib. O təlimatlar tərəfindən yetişdirilir. Bizim burada o adının müşavir dedikləri, o bu yaxında da o, ayrı bir söhbətin nəsə nəticəsidir, mövzusudur. Bəxtiyar Paşa da, o biri generallarımız da, biz bunlar qıraqdan məsləhət verməyiblər. Ya, bunlar prosesin içində olan adamlardır. Və göydə bütün havanı bizə verən xaroplar deyildi. Türkiyə Müdafiə Naziri faktika o 44 gün Azərbaycanda yaşadı. Yox, xaroplar deyildi bizə səmada hakimranlığı təmin edən. O kadrları ki var, ha, onlar haroplar təmin edilmirdi ki, onlar bayraqdarlar təmin edilirdi. Biz onu qoymuş qırağa hər şeyini. Niyə? Çünki Türkiyənin bu qələbədə, bu yeni reallıqda rolu maksimum sıxışdırılmalıdır. Nəyə ki sıxışdırılmalıdır? Türk generalları burada ləkələnməlidir. Eyni zamanda Azərbaycanın bu məsələdə Türkiyə deyil, İsrailə minnətdardır. Fikri yaradılmalıdır. Türkiyə ilə Azərbaycanın arası vurulmalı üçün mütləq, yəni bir zəminlər yaradılar. Bəli, üstəlik Türkiyənin Qəzza məsələsində xüsusi fərqli bir mövqeyi var. Hörmətli Erdoğan çıxışında deyir ki, Hamas terror təşkilatı deyil. Hamas öz torpağının azad uğrunda vuruşan, döyüşən mücahidlərdir. Yəni, onun o sözünə sənin fərqli münasibətin ola bilər. O da bir insandır. Sən də bir insansın. Bugün iqtidardakı qüvvə bir şeydir. Amma o dövlət başçısıdır. Bəli. O Türkiyənin dövlətinin başçısıdır. O Türkiyə dövlətinin rəsmi mövqeyini ifadə edir. Sən isə Azərbaycan mətbuatında, Azərbaycan cəmiyyətinə o boş danışır. Bu terror təşkilatıdır. Bu insanlığın düşmənidir. Və orada minlərlə uşağı, qocanı, qadını, böyüyü və s. öldürüb, məhv eləyən ordu isə haqlı ordudur, məhv etməlidir, dağıtmalıdır. İdeyasını yürüdürsən Azərbaycanda. Sən elə bilirsən ki, bu adamlar İsrail sevən adamlardır. Bunlar İsrail lazımdır ki. Yox. Və yaxud bu ərəblərə düşməndir. Yox. Onlara Türkiyə ilə Azərbaycanın münasibətini pozmaqdır. 100%. Əvvəla yəhudiliklə, biz burada danışmışıq, yəhudilik başqa şeydir. İsrail başqa şeydir. Başqa yəhudilər şeydir. Azərbaycanın avtoxton yerli əhalisidir. Ən azı 3000 ildir onlar bu torpaqda yaşayır. Onlar bu ölkənin sahibi olan etnoslardan biridir. Azərbaycan yəhudiləri. Dünya yahudilərinin ən böyük, ən qabaqçıl, iqtisadiyyatda da, elmdə də, filanda da ən öndə gedən hissəsi olan Aşkinaz yahudiləri Türk kökənlidir əsasən. Və Aşkinaz ölkəsindən Aşkinaz ölkəsindən
Tövratda Azərbaycan ərazisi Aşkinaz ölkəsi adlanır. İşquz ölkəsi adından, Oğuz ölkəsi adından. Aşkinaz sözü ilə Oğuz sözü birbaşa bir köhlü sözlərdir. O Yahudların bir xirisəsi düşdü. Və Azərbaycan coğrafiyasından barınan türklərdən söhbət gedir. Və Xəzər dövlətindən, Xəzər türkləri də dünyaya yarmış, hamısı yox, xeyli bir hissəsi. Bizim Yahudlarla çox sıx bağlarımız var. Bu etnik, genetik bağlarımız var, tarixi bağlarımız var. Amma bu Yahudi dövlətindən danışmır. Amma bu İsrail dövləti demək deyil. Ona görə bu İsrail dövləti demək deyil, bu Siyonizm demək deyil. Bu milliyyətçi genişlənmə və qarşısında ətraf xalqları istila etmək, əzmək qarşısına maksat qoymuş bir siyasi təşkilatlanmadan söhbət getmir. Bu günləri İsrailin Qəzzada apardığı siyasətə ən böyük müxalifət kimdən gəlir? Yahudilərdən gəlir. Yahudilərdən gəlir. Özü hansı Yahudilərdən? O toplumdan ki, 3000 ilə yaxındır öz dini ideologiyalarını qoruyub, saxlayır, genişləndirir. Bəli, ortodoks Yahudilərdən. Son 200 il, 2000 il ərzində bütün xatalardan, təhlükələrdən qoruyur və Yahudiliyi bir sistem kimi qoruyub, saxlanmış toplumdan söhbət gedir ki, o toplumun da ən əsas qabaqcıl, ən ruhani hissəsi Levitlərdir. Levitlərin etirazını biz gördük, onlara qarşı İsrail polisinin o ilk dəfə idi. Dünya tarixində ilk dəfə idi ki, Levitlərə qarşı bu cür əl qaldırılırdı. Bu çox sarsıcı bir hadisədir. O baş verən hadisənin nəticələri hələ sonra bilinəcək. Əslində, Yahudiliyi içərisində İsrail dövləti ilə bağlı situasiyanı aşkar elədi, qoydu ortaya həmin o görüntülər. Yahudilər o dövləti özünü Samir onun dəyərlərini qəbul etmir. O da başqa bir məsələ, başqa bir böyük, dərin bir söhbətin mövzusudur. Amma nədən söhbət gedir? Yəni, bizim bugün bu danışdıqlarımızın Yahudiliyə aidiyyəti yoxdur. Mənim çox sevdiyim, çox dostum Kamranın məsələn, bu çıxışlarında Yahudi başqa şeydir. İsrail başqadır. Onu bir yola götürmək lazımdır. Və yaxud da ki, bizə İsrailin dövlət olaraq köməyə dəyibmi? Başqasına satmadığı tutaq ki, silahı bizə satıb bu. Alıverib bizlə mi eləyib? O bizə lazım idi mi? Sərfəli idi mi? Bəli. Çox gözəl. Və biz onu qəbul edirik, biz İsrailin ərazi bütövlüyünə qəbul edirik. Biz İsrailə qarşı yönəlmiş terror hücumlarını lənətləyirik, pisləyirik. Biz deyiniz, İsrail insan, İsrailli vətəndaşların öldürülməsi, o bayramda hücum olunması, kimlərsə, nələr baş veribsə, indi şişirdilmiş kadr yox, real nələr baş veribsə, İsrail dövlətinə qarşı baş verənləri lənətləyirik, pisləyirik. Orada bizim vətəndaşlarımız ölüb. O hadisələrdə Azərbaycan vətəndaşları da ölüb, bilirsiniz. Yəni, bizim İsrail dövlətinin çiçəklənməsini, böyüməsini istəyirik, arzuluyuruq. Onlara uğur, onlara bərəkət, xeyr arzuluyuruq. Amma biz orada bizim milyonlarla dindaşımızın başına raketlərin tökülməsini lənətləyirik, biz onu da lənətləyirik. Biz insanlıq əleyhinə böyük bir dram, böyük bir cinayət baş verdiyini qəbul edirik. Biz Qudsunə bağlı, bizim indi bəzən dırnaq arası güyən millətçi dostlarımız var ki, Ərəb bizim düşmənimizdir, Qudsunə bizim, Quds bizim ilk qibləmizdir. Bugün də üçüncü müqəddəs şəhərimizdir. Quds, biz müsəlmanıq həm də. Necə, biz türk olmaqla yanaşı. Həm də müsəlmanıq, biz müsəlman kimliyimizdən heç vaxtdan çəkməyəcəyik. Ayrabınıza baxsınlar. Bəli, yaşıl və tək yaşıl yox. Elə ay yıldız da. Və bizim bu milli ideoloji sistemimizin təməlini həm də Türk İslam sintezi təşkil edir. Və o şəhər bizim müqəddəs şəhərimizdir. Elə Türkiyənin bugün dünya coğrafiyasındakı mövqeyi, onunla bağlıdır. O enerjinin arxasında aparmağınla bağlıdır. Pakistanla bizim dostluğumuzdan danışırlar. Pakistanla biz qardaşıq. Niyə? Pakistan hara, mən hara. Mən Pakistanın niyə qardaş olmalıyım? Yəni, İslam təməlində dostum. Mənim Pakistandan qardaş edən odur. Səudiyyə Ərəbistanı bugünə qədər Ermənistanla diplomatik əlaqələri yaratmayıb. Rəsmən də göstərir ki, bu Azərbaycana qarşı təcavüzə görədir. Səudiyyənin bütün rəhbəri, sistemini heç birini sevmirik. Qəbul eləmirik, zəhləmiz də gedir, tutaq ki. Amma bu buna görədir. Və biz Səudiyyəni misal çəkirik, Ərəb dövlətləri liqasının
20-yə yaxın dövləti konkret Ermənistanı dövlət kimi tanımır Azərbaycana qarşı təcavüzünə görə. Bu fakt var axı, bunlar bu. Necə ərəb bizim düşmənimiz ola bilər? Ümumiyyətlə Türkün düşməni olan millət yoxdur. Erməni də bizim millət olan düşmənimiz yoxdur, deyil. Bizim düşmənimiz olan devletler var, qurumlar var, xəfiyyələr var. Heç bir millət Türk o dərəcədə aciz bir toplum deyil ki, hansısa millət onun düşməni olsun və o millət hələ yaşasın. Da düşmənimiz çoxdan məhv olmalı idi da bu milçəmidir ərzində. Bu boyda imperiyalarımız olub. Nə qədər biz bunların canını almamışıq. O qədər əfəli idik biz. Yəni bu müsəlman olaraq, üstəlik biz insanıq. Necə biz adi biz Yahudi uşağı olsun ya Ərəb uşağı olsun. Fərqi nədir ki? Orada o qədər minlərlə statistika yalan doğru bilmirəm. İndi verilən statistika görə 4000-dən yuxarı da uşaq öldürülüb. 4000 uşaq nə deməkdir? Hansı bu günə qədər 2 dəfə dünya müharibəsi olub və bu qədər konfliktlər olub. Hansında o bir ay ərzində 4000-dən yuxarı uşaq öldürülüb? Hal var da bir statistika. Məhz uşaqların üzərində bombalar yağır, balaca bir Sumqayıt boyda, Abşeron yarımadasından balaca bir ərazidir, 3 milyona yaxın əhalidir, sıx yaşayan bir yerdir. Orada bombalar, raketlər yağır, təkcə bir xəstəxananın vurulması, təkcə nə bilim bu evlər, kvartallar gəlib təbliğat aparırlar ki, İsrail şimal qazlarını cənuba keçirdir. Əhali deyir, xəbərdar edir, sonra dağıdır. Sən bunu keçirdirsən cənuba tutaş məsələn. Onun bütün evini eşiyini dümdüz düzəldirsən, sonra cənubdan şimala keçirdirsən, onu da məhv eləyirsən və buna deyirsən ki, sən çıx get. Səudiyyə Ərəbistanla danışıq aparırsan ki, bunu qəbul elə. Suriyə deyirsən, bunu qəbul elə. Necə qəbul elə? Sən 3 milyon əhalini boşaldırsan orada. Etik təmizləmə bu deyil. Nədir bu? Bunu eləmək olar mı? Və sən mənim efirimdə, sən agenturam çıxış eləyir. Sənin mənə xilaskar kimi göstərməyə çalışır. Mənim toplumumu, müsəlman toplumuna qənim kimi, düşmən kimi göstərmək istəyir. Dünya müsəlmanları ilə mənim Azərbaycan toplumumu düşmən halına gətirmək istəyir. Və ilk növbədə Türkiyə ilə fərqli siyasətdə olan, fərqli qütbdə olan, Türkiyə onun dövlət siyasətinə, onun rəhbərinin, özü kanz rəhbərinin sənin tapdalanmış namusunu yerdən götürən, onun götürülməsində bilavasitə iştirak etmiş, arxanda dayaq olan parlamentində ordunu gətirib sərhəddə yığıb hər an daxil olmağa hazırlıq parlamentin qərarını alan bir hakimiyyətdən söhbət gedir. Sən tarixində sən bu boyda kömək eləyən, bu boyda dayaq olan kimsə olmayıb. Sən bu gün ona arxa çevirib, əks bir cəhfiyyə çevrilirsən, həm müsəlmanı, həm türklük baxımından, sən mənim cəmiyyətimi, mənim dövlətimi, mənim toplumumu hara soxursan? İndi kimin tapdağına verirsən? Mənim beynimi, şuurumu hara yuyursan sən? Mən kiməm indi?